ünvandan bu başladı. Yani mənə dedi ki, Allah sənə nə var, gözünün altına nə olur, ondan sonra sən nə edirsən? Belə mübahisəmiz başladı, o başladı mənə söhbət eləməyə. Mən şəhid ailəsiyəm, sən şəhidinə qəbrini verirsən, şəhidinə alır, sən mənə qarşı belə. Mən səbrimi ciloğlaya bilmədim, bir anda yəni o Həsən törətdim, onu mən boğdum, öldürdüm. Gəldim özümün altına başı var, başını xordadım. Gəldim səhər saat 8-də doğru belə burada yerdə. Çatdım, onu qoydum maşına, götürdüm, getdim. Sən gəldim ora ki, yəni bu uşaq tapılıb, bunu öldürüblər, kəsirən dəfin edir.